Herkese selam. Bu videoda size yeni aylık sınav toplusunu təqdim edirəm. Əvvəlcə kitabla tanış olaq. Kitabda 50-si 11-ci siniflər, 50-si isə 9-cu siniflər üçün təşkil edilmiş, hər biri 30 sualdan ibarət olan 100 ədəd sınaq yığılmışdı. Sınaqlar hər ay keçirilən mövzular üzrə yığılmışdı. Belə ki, 11-ci siniflərin aprel ayında, 9-cuların isə iyun ayında buraxılış imtihanı verəcəyini nəzərə alaraq, müvafiq olaraq 5 və 10 ay keçirilən mövzular üzrə sınaqlar yığılıb. Gəlin sınaq mövzularına baxaq. Aylıq yoxlama sınağı 11-ci siniflər üçün sentyabr, oktyabr, noyabr, dekabr və yanvar aylarını əhatə eləyir. 9-cu siniflər üçün isə sentyabr və iyun daxil olmaqla bu ayları əhatə edir. İndi mən sizə sentyabr ayının 1-ci sınağını izah edəcəm. Sınağa daxildir isim, artikl, əvəzlik, sifət, zərf və leksik testlər. Gəlin başlayaq. İzaha baxmazdan öncə videonu dayandırıb sualları işləyə bilərsiniz. Daha sonra isə izaha qulaq asa bilərsiniz. Deməli, birinci suala baxırıq. July is the... Cavablardan aydındır ki, sifət testidir. Sifətin dərəcəsini istəyir bizdən. D artiklı ancaq sifətin üstünlük dərəcəsində tələb olunur. Sifətin üstünlük dərəcəsi isə est və most ilə düzəlir. Ona görə düzgün cavab hottest A variantı olacaq. B variantında həm more var, həm er var olmaz. Y variantında ümumiyyətlə D artiklı ilə match yox, most işlənməli idi. C variantı sadə, adi dərəcədədir. D variantı isə yenə də adi dərəcədədir, mümkün deyil. İkinci suala baxırıq. Habib said his job was very. Very-dən anlayırıq ki, very sifətin adi dərəcəsinin köməkçi sözüdür. Yəni, very-dən sonra gələn sifət adi dərəcədə olmalıdır. Adi dərəcədə yeganə cavabımız Y variantıdır. Üçüncü testə baxaq. Poppies are my favorite flowers, but I like tulips too. Mütləq tərcümə eləmək lazımdır. Tərcümədən əvvəl poppies və tulips hər ikisi cəmdədir. Cəmdə olduğu üçün E artikli ilə işlənə bilməz. A və Y variantları çıxdı. Digər variantları tapa bilmək üçün isə tərcümə etməliyik. Lalələr mənim sevimli güllərimdir, lakin mən zambaqları da sevirəm. Yəni, burada heç bir dəqiq hərəkətdən, dəqiq əşyadan söhbət getmir. Ümumi cümlədir. Lalələr və zambaqlar ümumi olduğu üçün qarşısına müəyyənlik artiklı, Z artiklı qoya bilmərik. Buna görə də hər bir tərəfdən Z artiklı olan cavablar çıxır. Düzgün cavab boşluq, boşluq B variantıdır. Dördüncü testə baxırıq. Cavablara nəzər yetirsək, baxın, B-də də highly dərəcələnib. D-də də dərəcələnib, yəni B-də müqayisəyə də verib, D variantında üstünlük dərəcəsində verib, C variantında da üstünlükdür, Y-də isə ümumiyyətlə həm most verib, həm est verib. Highly sifəti dərəcələnə bilməz. Daha doğrusu, highly zərfi dərəcələnə bilməz. Bu tipli zərflərə aiddir həm də hardly, nearly, closely. Yəni, bu dörd dənə zərfin dərəcəsi olmur. Düzgün cavab oldu. A variantı. 5-ci testə baxaq. This is a pen. Bu qələmdir. İndi demək lazımdır ki, o qəşəngdir. Qələm cansız olduğu üçün onu ancaq itlə əvəz eləyə bilərik. Düzgün cavab Y variantıdır. 6-cı testə baxaq. The cake didn't taste. Deməli, variantları çıxsaq. As-as-in arasına, so-as-in arasına ancaq adi dərəcə girə bilər. Buna görə better müqayisədədir, B variantı çıxdı. C variantında than var, good yox, better olmalıydı, C variantı çıxdı. Digər variantlar isə hələ ki saxlayaq. Biz bilirik ki, taste bu tipli feillərə link verblər deyilir, yəni ki, bağlayıcı feillər. Bu feillər özündən sonra, daha doğrusu bu feilləri sifət təyin edir, zərf təyin etmir bu tipli feilləri, link verbləri. Taste dadmaq deməkdir, ona görə də bizə sifət lazımdır. So-so birləşməsi yoxdur, so-as birləşməsi var. Y variantında well zərfdir, biz deyirik bizə sifət lazımdır, düzgün cavab qaldı. A variantı. As good as.
Yedinci testə baxaq. Paşinyan once confessed that Caucasian Bureau decided Karabakh is part of Azerbaijan. Paşinyan bir dəfə etiraf etmişdi ki, Qafqaz Bürosu qərara alıb ki, Qarabağ Azərbaycanın bir hissəsidir. Ən son tariximizdə baş verən qürur dolu qələbə hadisələrimizə də kitabda diqqət çəkməyə çalışmışam. Belə ki, Qarabağ bilirik ki, ölkələr, rayonlar, şəhərlər artikl götürmür. Ona görə boşluq olacaq. Azərbaycan da həmçinin. Part isə təkdədir. Təkdə olan isimlər mütləq şəkildə E artiklı götürür. Belə ki, boşluq E və boşluq düzgün cavab olacaq A variantı 7-ci testdə. 8-ci testdə baxırıq. The flat was not big enough for a family of 8. 8 nəfərlik ailə üçün mənzil kifayət qədər böyük deyildi. Ümumiyyətlə, biz bilirik ki, sifət plus enough qaydası var. Yəni, sifətdən sonra enough gəlir, isimdən isə əvvəl enough işlənir. Ona görə də düzgün cavab B variantıdır. Davam edirik 9-cu testə baxaq. He is a good student. He works than. Cümlədə than varsa, deməli müqayisə dərəcəsi verəcəyik. Müqayisə dərəcəsi həm er, həm də more ilə düzəlir. Ona görə B, D və Y variantları çıxdı. Ya A-dır, ya da C-dir. Fərqlər nədir? Careful-er sifətdir. More careful isə zərfdir. Deməli baxırıq ki, nəyə aiddir? He works, o diqqətlə işləyir. Deməli diqqətlə, ehtiyatla sözü işləmək feilə aiddir. Feilə aid olduğu üçün bizə zərf lazımdır. Ona görə də düzgün cavab careful-er deyil də more carefully C variantıdır. 10-cu testə baxaq. It is ilə it's-in fərqi nədir? It is, it apostrof s və yaxud da it apostrof has ola bilər ki, cümlədə xəbər kimi çıxış eləyəcək. Yəni, cümlənin əgər bir xəbər varsa, biz ona is və yaxud da has, yəni it's, it apostrof s birləşməsini verməyəcəyik. Cümlədə xəbər yoxdursa biz bu ifadəni verəcəyik. It-ı-sı bir yerdə yazılan isə yəlik haldadır. Yəlik hal özündən sonra mütləq şəkildə isim tələb eləyir. Bu qaydaya əsasən mənim doğma vətənim, doğma yerim, ana vətənim və s. hometown deyir, amma cümlədə xəbər yoxdur. It is my hometown deməliyik ki, bu mənim ana vətənimdir. I can tell you a lot about beauties. Beauties gözəllik isimdir. İsim özünün əvvəl yəlik hal tələb eləyir. Onun gözəlliyi deməliyik. It-ı-s bir yerdə yazılan. Yəni, düzgün cavab B variantıdır. I can, mən sənə onun gözəllikləri haqqında çoxlu danışa bilərəm. 11-ci testə baxaq. I like both of them, but I think Ali is the easiest to talk to. Mən onların hər ikisini xoşlayıram, lakin düşünürəm ki, Ali söhbət etmək üçün daha asandır. Yəni, daha asan şəxsdir. Biz bilirik ki, cümlədə 2 nəfərdən söhbət gedirsə, müqayisə dərəcəsi, 2-dən artıq nəfərdən söhbət gedirsə, üstünlük dərəcəsini seçəcəyik. Burada da both dediyi üçün 2 nəfərdir. Ona görə də müqayisə, yəni er və yaxud da more götürməliyik. Düzgün cavab B variantıdır. C variantında isə həm more verib, həm də eri verib olmaz. 12-ci testə baxırıq. Whose is that car? Bu maşın kimindir? It is nöqtə, nöqtə, nöqtə. Yəni, cümlənin sonunda gəlib. Cümlənin sonunda gəldiyi üçün bizə isimsiz yəlik əvəzliyi lazımdır. Mənimkidir, onunkudur bu şəkildə. İsimsiz yəlik əvəzliklər də bilirik ki, mine ilə başlayır, s ilə bitən bütün əvəzliklər isimsiz yəlik əvəzliklərdir. Düzgün cavab A variantıdır. 13-cü testə baxırıq. My little finger is my middle finger. Deməli, D variantını çıxırıq, çünki dən varsa short R götürməliydi, shorter. C və Y variantlarını verə bilmək üçün heç bir köməkçi sözümüz yoxdur. Yəni, sifətin üstünlük dərəcəsindən heç bir halda istifadə edə bilmərik. Qalanı isə tərcümədir. Mənim balaca barmağım, mənim orta barmağımdan daha uzundur, yoxsa qısadır. Təbii ki, balaca barmağım qısa olacaq. Ona görə düzgün cavab B variantıdır. 14-cü testə baxırıq. Nuridə called. Feildən sonra nöqtə nöqtə verib, biz bilirik ki, feildən sonra obyekt hal verməliyik. Obyekt hal cavablarda yeganə Y variantındadır. Gəlin tərcümə eləyək. Nuridə called us as soon as her friend came. Dostu gedən kimi Nuridə bizi çağırdı. Bizi. 15-ci testə baxaq. How, ümumiyyətlə how many ya da how much? Bu ikisi ilə sual əvəzliyi.
rolunda çıxış eləyə bilər. Times-da gördüyümüz kimi cəmdədir, deməli dəfə mənasındadır. Maçla da times-ı cəmd edə bilmərik. Maç sayılmayan isimlərindən işlənir. Time burada sayılan isimdir. Dəfə mənasında time həm də sayılan isimdir. Ona görə how many? A variantı səhv cavabdır. How many times a week do you eat out? Həftədə neçə dəfə sən çöldə yeyirsən? 16-cı testə baxırıq. Təxminə. Liked the cake very much and asked for portion. Baxırıq ki, portion təkdədir. Porsiya deməkdir. Təkdədirsə. The others, ümumiyyətlə, others-dan sonra isim gəlməz. B və C variantlarını çıxdı. Nandan da sonra isim gəlməz. Qaldı A ya da D variantı. Other özündən sonra cəm isim tələb eləyir. And other isə özündən sonra tək isim tələb eləyir. Ona görə düzgün cavab D variantıdır. 17-ci testə baxırıq. Is, cümlədə over there var. Over there varsa, deməli, uzaqda olan əşyadan söhbət gedir. Yəni, that və yaxud da those işlətməliyik. Over here olsaydı, this və yaxud da these işlədəcəkdik. Yəni, that və those olan cavablarımız ya D-dir, ya da B-dir. Is isə cümlə is-lə başlayıb, yəni təkdədir. Təkdə olduğu üçün D variantını seçirik. 18-ci testə baxaq. Is there news? Yes, there are letters. Sual cümləsində, eyni sual cümləsində işlənilə bilir. Sam isə təklif və xahiş bildirən sual cümlələrində işlənir. Ona görə düzgün cavab eyni olacaq birinci tərəfdə. İkinci tərəfdə isə təsdiq cümlədir. Bir qədər məktub var deməliyik. Ona görə də eyni sam. Gəlin cümləni bir də tərcümə eləyək. Is there any news? Heç xəbər var. Yes, there are some letters on the desk. Bəli. Partanın üstündə bir neçə məktub var. 19-cu testdə baxaq. İsmin genitive case ismin yəlik halını tələb edir. It is heç vaxt ismin yəlik halı deyil. Bir çıxdı. Ans coming. Biz bilirik ki, apostrofesdən sonra ing gəlirsə, o ismin yəlik halı deyil. Ancaq cümlədə başqa bir xəbər varsa, o ismin yəlik halı olacaq. Artıq burada da elədir. Annanın gəlişi, coming burada gəlişdir, isimdir. Annanın gəlişi məni xoşbəxt etdi. Made xəbər. Xəbəri var deyə apostrof s-i, ing-li söz gəlsə belə apostrof s yəlik haldır. Bunu tərcümə edə bilsək, test aparıq cavabı. Lakin coming-i görən kimi uşaqlar cavabı silir, ona görə də səhv olur. The dentist a long way from their street. Burada düzdür, the dentist hər zaman bu şəkildə işlənir. Həkim, çörəkçi, qəssab, bu tipli sözlər, my uncles, əmimgil və s. Lakin cümlədə heç bir xəbər yoxdur. Ona görə cümlənin heç cürə tərcüməsi uyğun gəlmir. Əgər apostrof s yəlik haldırsa, özündən sonra e artiklı gəlməz. Yox, xəbərdirsə, onda cümlə tərcümədən uyğun gəlmir. Həkim küçədən uzun yoldur anlamına gəlir ki, bu da səhvdir. Dördüncü testə baxdıq. Biz bilirik ki, apostrof s-dən sonra gələn feylin sonunda id varsa, o ismin yəlik halı deyil, həzdir, dörddə çıxdı. Beşə baxdıq. This is the woman's wear department. Qaydasız cəmsi. İsimlər apostrof s-lə düzəlir. Ona görə də 5 də düzdür. Düzgün cavab 2, 5, B variantıdır. 20-ci testdə baxırıq. Choose the line of noun forming suffix. Suffix düzəldən, formalaşdıran, daha doğrusu isim formalaşdıran suffixləri seçməliyik. A variantından məsələn full çıxar, sifət düzəldir. B variantında da less sifət düzəldir. D-də də həmçinin less var. C variantında da less var hətta. Düzgün cavab Y variantındadır. Bu şəkilçilərin hamısı isim düzəldən şəkilçilərdir. Davam edirik. 21-ci testə baxaq. Şuşa is liberated from occupation on November 8th. 2020. Şuşa 2020-ci il noyabrın 8-də işğaldan azad edildi. Şuşa bilirik ki, bölgələr, rayonlar, şəhərlər, ölkələr artikl götürmür. Ona görə boşluq olacaq. 2020-ci ilin noyabr ayından söhbət getdiyi üçün artıq hansı noyabrdan söhbət getdiyi dəqiqdir. Ona görə noyabr ayına D artiklı verəcəyik. Boşluq və D düzgün cavab C variantıdır. 22-ci test leksik testi. The streets are full of cars, trucks and buses, so they are full of traffic. Düzgün cavab B variantıdır. Küçə
Maşınlarla, yük maşınları, avtobuslarla dolu idi. Belə ki, küçə nəqliyyatla dolu idi deməliyik. Ona görə tıxacla, nəqliyyatlarla dolu idi. Tıxac sözü B variantı düzgün cavabdır. Mark loves island. He has been to Cuba. Cuba ölkələr, şəhərlər artıqlı götürmür. Boşluq olacaq. Bahama və Filippinlər isə cəmlənib. Cəmlənən adalar, cəmlənən dağlar, yəni silsilə halına gəlibsə, mütləq hər biri D artıqlı götürməlidir. Ona görə boşluq D, D düzgün cavab A variantıdır. Düzgün cavab A variantıdır. Davam edirik. 24-cü testdə baxaq. Sorry. Aha, singular, təkdə olan isimləri seçməliyik. Təkdə olan isimləri seçməliyik. Ona görə bir də hamısı təkdir, bir düzgündür. İki də gentleman cəmdədir. Ona görə ikini silirik. Üç də hamısı təkdədir. Dörd də the blind, D artıqlı götürən sifətlər substantivləşir, yəni isimləşir. Körlər deməkdir. Ona görə dörd də cəm isim var. Hətta kiloz da cəmdədir, poultry də cəmdədir, ev quşları deməkdir. Dörd də çıxır. Beş isə beş də cəmdədir. Hətta beş də çıxır. Woman, people, bu sözlər cəmdədir. Düzgün cavab 1, 3, A variantıdır. 25-ci testdə baxırıq. Everest. Everest tək dağdır. Tək dağlar, zirvələr, artikl götürməyəcək. Ona görə boşluq. Highest sifətin üstünlük dərəcəsi. Sifətin üstünlük dərəcəsi hər zaman D artiklı istəyir. World isə dünya deməkdir. Hər zaman D artiklı ilə işlənir. Boşluq D, D. Düzgün cavab A variantıdır. 26-cı testdə baxırıq. Uncountable nouns, yəni sayılmayan ismi istəyir. Birinci testdə hamısı sayılmayan isimdir. İkidə sheep sayılır. Məsələn, scales sayılır. Çıxa bilərik. Bir ikisini çıxsaq bəsdir. Üçüncü testdə cattle həmişə cəmdədir. Cəmdədir deyə sayılır. Dörddə kamera sayıla bilən isimdir. Piyanoda hətta çoxu sayıla bilən isimdir. Beşdə isə behavior, hair, silver, charity. Davranış, tük, daha doğrusu saç, gümüş və xeyirxahlıq. Beşdə də hamısı uncountable nouns-dur. Düzgün cavab 1, 5, B variantıdır. 27-ci testdə baxırıq. Sənan asked me question. Question təkdə olduğu üçün təkdə olan ismə mütləq şəkildə E artıqlı verməliyik. Yeganə cavabımız C variantıdır. Yəni, davam eləyək. A question, but I think he should know the answer yourself. Burada yourself olmamalıydı. Lakin mən düşünürəm ki, o cavabı özü bilməliydi. Deməli, hansı cavabı? Artıq mənim ona bayaq verdiyim sualın cavabı. Cavab artıq dəqiqdir deyə D artıqlı istəyəcək. Ona görə düzgün cavab C variantıdır. 28-ci testdə baxırıq. Whose pants are? İkinci tərəfdə yenə are. Yəni, hər iki tərəf cəmdədir. Deməli, hər iki tərəfə cəm verməliyik. A variantında that təkdədir. B variantında ikinci hissədəki that təkdədir. C variantında this təkdədir. D variantında da this təkdədir. E variantında isə this cəmdə, they cəmdə. Ona görə 28-də cavab E variantıdır. 29-cu testdə baxırıq. It people cəmdədir. İç və evri özündən sonra tək isim tələb eləyir. Much özündən sonra sayılmayan isim tələb eləyir. Less isə little-ın müqayisə dərəcəsidir. Little da özündən sonra sayılmayan isim tələb eləyir. Düzgün cavab qaldı. B variantı. Az insan xeyriyə pul xərcləyir. Few people. 30-cu testdə baxaq. Fear sözündən sifət düzəldən şəkilçiləri istəyir. Ona görə də düzgün cavab 1. 3. Fearful, qorxu dolu. Fearless, qorxusuz. Düzgün cavab oldu. D variantı. Mövzu izahımız, sınaq izahımız bu qədər. Ümid edirəm ki, faydalı olmuşdur. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, kanalıma abunə olmağı, dostlarınızla paylaşmağı və rəylərdə fikrinizi bildirməyi unutmayın. Hər birinizə uğurlar, sağ olun. Növbəti videoda görüşərik.